Qoç, bugün sizdə maraq oyadan istənilən işlə məşğul olmaq mümkündür. Yaradıcılıq sahəsində uğur qazanmaq ehtimalı da var. Həyata fərqli baxışınız və yanaşmanızla ətrafdakıların diqqətini cəlb edəcəksiniz. Ailəli üçün məhsuldar gündür. Buğa, özünüzdən çox razısınız. Bir sıra problemləri həll edəcəksiniz. Mötəbər şəxslərlə görüşləri təxirə salmaq olmaz. Romantik münasibətlərin əsası qoyulacaq. Nigah bağlamaq üçün əlverişli gündür. Əkizlər, uğursuzluqlar gözləmədiyiniz məkan və zamanda baş verə bilər. Buna baxmayaraq, tez təslim olmursunuz və istədiyinizə nail olursunuz. Belə davam etməlisiniz. Sadəcə ehtiyatlı olmağınız yetər. Xərçəng, gələcəyinizə təsir edə biləcək biri ilə vacib məsələlərin müzakirəsi məsləhət deyil. Şərikli layihələrdə problemlər yaranacaq. Yaxın ətrafınız da sizi anlamayacaq. Xoşbəxtlikdən yumor hissinizin olması və nikbinliyiniz istənilən vəziyyətdən çıxmaq üçün dadınıza yetəcək. Şir, bugün çox ciddi məsələlərin həllinə girişməyin. Yaxşı olar ki, əvvəl başladığınız işləri tamamlayasınız. İşgüzar danışıqlarda ehtiyatlı olun. Sizi təliyə salmaq ehtimalı var. Dostlarınız çoxdur, amma düşmənləriniz də az deyil. Qız, fantaziya tələb edən işlə məşğul olmaq üçün məhsuldar gündür. Nəzərə alın ki, bugünkü münasibətlər asanlıqla dostluq və ya sevgi əlaqələrinə yol aça bilər. Yaxın ətrafınızla münasibətlərə gəlincə, istəmədiyiniz anda güzəştə getməyə hazır olmalısınız. Tərəzi, ətrafdakılarla dil tapmaq asan olacaq. Aktual mövzuların müzakirəsi üçün bundan istifadə etmək olar. İntuisiyanız o qədər güclüdür ki, günün hadisələrinin hansı istiqamətdə inkişaf edəcəyini biləcəksiniz. Əqrəb, yaxşı təəssürat yaratmağa can atdığınız görüşləri bugün təyin edə bilərsiniz. Yaxşı olar ki, özünüzdə imij dəyişikliyi edəsiniz. Bu bürcün nümayəndələri macəra axtarışındadır. Tezliklə istədiklərinə nail olacaqlar. Ox atan, şəxsi həyatınızla bağlı həmçinin işdə tamamlanması lazım olan məsələlərə köklənin. Əhəmiyyətli qərarları sabaha saxlamayın. Olduqca nikbin və fürsətlərlə dolu bir gün yaşayacaqsınız. Bu günü artıqlaması ilə dəyərləndirmək lazımdır. Oğlaq, sürətli hərəkət etmək bacarığınızla bir çox işlərinizi tamamlaya bilərsiniz. Bilmək istədiyiniz məsələlər çoxdur. Bunu zamanın ixtiyarına buraxın. Həyata baxışınız genişdir. Bugün məsuliyyətli işlərdən də yayınmağa çalışın. Dolça, gün pozitiv emosiyalarla zəngindir. Ehtimal ki, yaxınlarınızla bağlı xoş xəbər alacaqsınız. Ailə məişət problemlərinin öhdəsindən uğurla gələcəksiniz. Yüksək məbləğdə pul yaxud qiymətli hədiyyə alacağınız gözlənilir. Balıqlar, diqqəti öz üzərinizə yönəldəcəksiniz, amma bu heç də xoşa gələn hal olmayacaq. Ən pisi də odur ki, bugünkü büdrəmələriniz sizin üçün əziz olan insanların diqqətini çəkəcək. Potensial tərəfdaşlarla danışıqlar üçün münasib gün deyil.